İqtisadiyyat və Sülh İnstitutu dünya ölkələrinin hərbi sənayelərində bir sıra tendensiyaları təsvir edən hərbiləşmənin mövcud trendləri adlı hesabat dərc edib. Ermənistan bu hesabatda xüsusi məqamla fərqlənib. 2008-ci illə müqayisədə hər 100 min əhaliyə 21 hərbi qulluqçu artaraq 1543 hərbi qulluqçu təşkil etdiyi bildirilir. İnstitut iddia edir ki, Azərbaycanda hər 100 min əhaliyə 649 hərbi qulluqçu düşür. Müharibədən sonraki Ermənistanda hərbiləşmənin səviyyəsi Azərbaycanın səviyyəsini 2,4 dəfə üstələyir. Rəqəmlər Ermənistanın dırnaqarası sülhpərvər məqsədlərini olduqca rəngarəng nümayiş etdirir.